Salam izleyiciler, yeni bir videoyla karşınızdayım. 50.000 oynanılmış Facebook haritamız ve bizim haritamıza bakıp kopya olarak düzeltilen stüdyodan sonra olan Facebook haritalarına göz atacı. Bundan daha öncesinde böyle bir seri çekmiştim. Azerbaycan haritaları var idi. Yani bizim tasarımcılarımızdan düzeltenler var idi. Onları ben blurlu olarak gösterdim ki sonra demesin ki falandı filandı. Yani söz söhbet olmasa. Ona rağmen yine de kaynadılar. Ama ki burada pis bir şey yoktu. Ben onların yaxşılığı için çektim ve o səhvləri düzeltirerek güzel bir haritalarını nümayiş etdirmelerini istedim. Yani dedim ki eğer siz daha güzel haritalar düzeltseniz ben onları sizler için reklam eləməyə bugün belə hazıram ve burada da bildiriş reklamı geldi. Neyse dostlar, videomuza keçid alın ve siz de bir tane abone olun, like atın, beni sevindir. Demek dostlar, benim hazırladığım KFC mekanı budur. Ara ara videolarını da size buralarda gösterebilirim, problem değil, göreceksiniz. Məkanı baxın, bu şəkildə dizayn eləmişəm. Bu birebir eynisini hazırlamışam və bu xəritə bir ara Global'ın ən məşhur xəritəsi oldu və bir çoxu bəyəndi. Buradakı detayları görürsünüz yuxarıda və hər bir yerdəki detaylar, hətta buradakı sifariş verən sistemi belə, onu belə tasarlamışam. Və maraqlı olub, əyləncəli olub. Bu çöl hissəsini də, yəni benzin doldurma məntəqəsini də bu şəkildə hazırlamışam. Diğer haritalara keçdiyimizde özünüz değer vereceksiniz. Ben demirəm ki super eləmişim falan filan. Sadece ben izleyicilerin fikirlerini öğrenmek istedim. Pis de olabilir, yaxşı da olabilir. Yani ben bu öz eserime 10 üzerinden 7 hal vermişim. Neye göre? Elimden geldiği kadar bunu çalışmışım. Bundan da daha mükemmel eləmək istiyordum. O yani oyunun verdiği icazeler esasında hazırlamışım. Ve bu haritamız oyun içerisinde işbirliğine kadar gedib. Yani harita az buz oynanmıyor. 50.000 üstü oynanışı var. Yani demek olar ki globalda tanınmış xəritədir. İndi isə sizler için diğer xəritələrə də bir göz atak. 3.2 güncələnməsi ilə əsər kodlarından əlavə olaraq da əsərin adını yazsam belə çıxır. Məsəl üçün biz bura KFC yazaq. Baxaq görək nə çıxır qarşımıza. Burada belə bir xəritə var. Bu xəritəyə bir giriş eləyək, baxaq. Bu xəritənin hazırlanması 2 milyon 600 mindən sonra başlayıb. Məndə 2 milyon 100 mininci xəritələrdən başlayıb. Yəni bu o deməkdir ki, böyük ehtimal mənim xəritəmin baxıb eynisini düzeltməyə çalışıblar. Yəni düzeltməyinə qara bir söz demirəm, amma ki bunu laf belə də tüsüdən çıxandan sonra etməmək lazımdır. Yəni burada marka yazmağı, KFC yazmağı həqiqətən də çox absurddur. Rəsmi anlaşmada 2 aylıq KFC sözünü yazmışdım. Yəni rəsmi anlaşma bitdikdən sonra KFC sözünü oyun özü avtomatik WoW hesabından sildi. Yəni mən ora özüm əlavə olaraq xəritənin adını dəyişib fərqli bir şey yazdım. Hal-hazırda mən bu cür KFC yazdım. O xəritə banlanacaq. Böyük ehtimal bu xəritə də banlanacaq. Nəyə görə? Yəni ki, firmaların müqavilələri bitdikdən sonra oyunda bu artıq reklama girir. Belə bir şəkildə hazırlayıb. Çox belə, necə deyim sizlərə, olduqca böyük hazırlayıb xəritənin bir çox yerlərini. Dollara baxın burada. Yəni, belə bir iş yəni olmazdı. Yəni ki, bu qədər də olmazsa. Hə, bura avtomatik qapı sistemi yaradıb. Yox qardaş, səndə alınmıyor bu iş. Həqiqətən də deyirəm, alınmıyor. Sizcə dostlar, mənim hazırladığım KFC yaxşıdır, yoxsa bu? Yəni bunlar bilməm, yəni ki bu sinif eləyib, məktəb eləyib. Yəni avtomatik qapı açılma sistemini çözüb. Okey, onu ikidə bir gözümüzə soxdu. Yanlarına baxın görüm xəritənin. Bəli, qaçılmaz şeylə. Bunlar nədir? Bax belə çıxartmışsa burada. Sən nə ilə düzəltmişsən bunu? Bunlar nədir belə mıxlar burada? Bax eyni birə-bir mənə baxıb düzəldi bax. Eyni bir bax. Mən necə buranı mətbəxi belə düzəltməmişdim? Bax elə elə eləməyə çalışıb. Amma ki bunda alınmıyıbdı yəni ki. Bura ayrıca belə deyil. Yəni hazırlanması. Yox qardaş, sən nə deyil bu iş? Sən bu işi burax. Yəni hətta bu xəritəni silsən yaxşıdır. Həqiqətən də bildiyimiz tüstüdən çıxmış bir xəritədir. Buradan da belə. Deyəcəksiniz ki dostlar, eleştiri edirsiniz. Xeyr dostlar, eleştiri deyil. Həqiqətən də iyrənc bir formada tasarlanmadır. Hala belə də eləmək olmazdı yani ki bu işi bacarmısa da. Böyük ehtimal bunu 11-12 yaşında uşağın işidir. Neysə keçək diğer xəritələrə baxaq. Bunu da bir ərəb düzeltib. 613 oynanması var xəritənin. Bir dənə giriş eləyək baxaq. Buradan da bir şey deyim sizlere, bilmədiyiniz işi etməyin. Bu da belə bir KFC düzeltib. Yani bunları bu şəkildə düzeltmək nə bilim, bilmem valla. Nə deyə, kapıyı açmaq için 7 şişeyi yok edin. Bunu mən necə yox edeyim? Hə, bunlar deyir yəqin.
Sen ne düzeltmeye çalışmışsan? Dostlar 7 tane şişeni kırın, sonra mekana girin deyir. Ama ki belki de yarım saate yakında aktarıram, tapa bilmirəm. Bir neçesini kırdım, baktım. Ama ki yani olmur. Ola bilər ki yadından çıxıb, nəsə. Yani bu bilinmir parkur xəritəsidir, nə xəritəsidir. Siz özünüzü oradan dəyərləndirə bilərsiniz. Oynamaq istəsəniz də girib baxa bilərsiniz. Yani mən tapa bilmədim yani. Bunun 7 tane şişə dediği şey. Neysə keçək diğer xəritəyə. Bir dənə belə bir xəritədə var, 187 oynanışı. Bir dənə buna da baxaq dostlar. Ha, belə bir yerdə yarandıq. Nədir? Mərmi. Nəysə. Bunlardan birini qəbul elədik. Bu necə bir keyfçidir. Platformun üstündə qurulub. Soslar məndən böyükdür. Üstüdən sonra keyf edici. Sonra bayra çıxar. Format yazılıb burada. Bu da bunun üçün. Araçlar nə yaratmağa çalışmışsan? Nəyə oxşuyur bu? Burada da bir şey yoxdur. Bilinmir. Valla keyfçi yaradıb. Tapınaq yaradıb. Arxada futbol yeri zat da qoyub. Top oynayır orada. Yəni olmayıb. Olmayıb. Qardaş sizlik deyil bunlar. Ola da buna örnek olarak xəritələr görmüşəm ki, pis gündə də amma minlərlə oynanışı var. Amma bu bərbad da, yəni bərbadın ötəsi. Neysə dostlar, özünüz də baxa bilərsiniz, girib, keyfçi yazıb, baxaq görək daha nə edə bilirik, çıxaq bu xəritədən. Yəni heç nə də heç nə, belə keyfçi olur qardaş. Bu da dostlar, sonuncu keyfçi xəritəmizdir, bir baxaq görək nədir. Bundan sonra yavaş-yavaş videomuzu bitirəcəyik. Bu takım işini anlayırlar bəziləri, amma ki xəritə yenə də üstüdən sonra keyfçi. Xəritəyə giriş elədik. Bunları bağlamağı unutur. Dostum, bu platformları bağlamaq elə də bir əziyyət deyil axı. Bax, bir saniyə buna bax. Tasarımcının eləyəcəyi iş bu olmalıydı. Bax, bunu bura yerləşdirdikdən sonra giriş eləyib. Tək takım 1. Və burada cihazı oyunda göstər. Hayır, eləyirsiniz, bitdi. Yəni bunu elədikdən sonra ayağınızın altında heç bir platform görsəməyək ki, bu qədər sadə bir işi eləməyib. Yəni bax, bu belə bir şeydir dostum. Buradan da gəlirsən, xəritənin bu hissəsinə baxaq. Bu böyük ehtimal bağlamağı bilmir yanları. Yəni necə deyim, əngəl cihazından anlayışı yoxdur. Ona görə belə divarlardan düzəldib. Keyfçi yazıb ora. Heç keyfçiyə də oxşamır. Girək içəriyə. Bu oxşamağa çalışırlar, amma anlada bilməyiblər. Yəni ki, oxşada bilməyiblər. Stollar dəhşət yerə çox girib. Yox qardaş, olmayıb, olmayıb. Həqiqətən də olmayıb. Mətbəxə baxaq. Nədir, bilyard stol düzəldib bu. Vallahi heç bir şey anlaya bilmədim. Bu da biraz qabağa gəlir. Bir də belə eləsən düşəcək yerə. Buradan da bəri keçək. Yox qardaş, alınmayıb. Həqiqətən də deyirəm, alınmayıb. Yəni bu da sıfır. Həqiqətən sıfır. Bu tərzdən üstüyə düşmüş xəritələr varsa bizə yorumlarda yazın. Biz də sizlərə onları çəkib göstərək. Həqiqətən də çox maraqlıdır. Yəni bu videonun Azərbaycan versiyası var idi. Biz çəkmişik. Hələ də YouTube kanalımızda var. Ən pis bölgə xəritə tasarımları. Onları düzdür sansürləmişdim. Sansürləməyimə rəğmen bozardılar bozayı kimi. Amma işini düzgün eləyən insanlara həqiqətən də halal olsun deyirəm. PUBG Mobile-da tasarımcılıq elə bir şeydir ki, yəni yaxşı bacarsansa, gözəl xəritə tasarlaya bilirsənsə, hər kəs sənin xəritəni bəyənib oynayacaq. Və belə kimi üstüdən sonra xəritələr hazırlayırsınızsa, heç 10 nəfər üst-üstə oynaya bilməyəcək. O da məsələyə görə baxır. Neyse, buradan da çıxışımızı eləyək. Birə-birini düzəltmək istəməklərinə çalışsalar da və yaxud da ki, mənim xəritəmi kopyalayıb da özlərinə məxsus bir içərik yaratmaq istəsələr də bu alınmayıb. Yenə də deyirəm dostlar, əgər siz bu işi, yəni deyək ki, bu binanı, yəni gördüyünüz bu Facebook binasını, eynisini tasarlayırsınız. Götürün məndən tasarlayın. Problem deyil. Mən buna bir söz deyən deyiləm. Amma haqqını verəcək bir şəkildə tasarlamaq lazımdır. Haqqını verəcək. Yəni tüstüdən sonra keyfçi eləmək yox. Bax, bunu belə tasarlamaq lazımdır. Əmək lazımdır. Mən bu xəritənin üstündə 3 gün, 4 gün əlləşmişəm. Bunların hamısı birə-bir bir parça hissədir. İnanmırsınız, gəlin düzənləmədən göstərim sizlərə. Baxın dostlar, bu da mənim özümün tasarımımdır. Yəni ki, bunu bu şəkildə, bunlar hamısı bir-bir tasarlanmış hissələrdir. Görürsünüz, hamısı bunlar tək-tək tasarlanmadır. Yəni burada necə lazımdır bir əziyyət var. Bunlar hamısı birər-birər hissələrdir. Görürsünüz, baxın pəncərəni ayrı bir yığmışam. İçəri sistemi görürsünüz, bunlar hamısı tək-tək görürsünüz. Bir dənəsində belə əyrilik yoxdur. Yəni bax, mən bunu bu şəkildə düzgün tasarlamışam ki, oyunçular da bəyənsin. Burada görürsünüz, əməlli başı usta işi var. Mən indi xəritəni bəzi hissələrini silə-silə göstərəcəm sizə. Görürsünüz, hal-hazırda ağdır. Bax, sildim, görürsünüz, kubiki gəldi yerində.
Yəni bunları üzlük vura-vura düzəltmişəm. Görürsünüz, əgər bunun bir hissəsini düzəltmişəmsə, digər hissəsini də bənzətməyə çalışmışam. Yəni bunlar belə şəkilləri. Yəni xəritə bu cür tasarlanır. Əmək belədir. Yəni əziyyət verirsiniz. Görürsünüz, bu adi bir dənə mətbəxtdir də. Nə qədər burada parçalar var. Görürsünüz, hamısı bunlar tək-tək qoyulmuş hissələrdir. Yəni bunları bax mən belə tasarlamışam. Bu əziyyət bax budur. Yəni ona görə də ki, bir çoxu mənə pis başa düşməsə, yəni mən professional demirəm özümə. Sadəcə işin gərəyi budur ki, düzgün tasarlanmaq lazımdır. Yəni əziyyət versənsə, həqiqətən də doğru bir xəritə hazırlanmaq lazımdır. Yəni bunlar da bu şəkillərdir. Neyse dostlar, videomuzu beğenin, paylaşın. Bu tipten videoların gelmesini isteyirsinizsə, kanalımıza beğenip abone olup yorumlar yazabilirsiniz ki, abi biz böyle xəritələr görmüşük, üstüden çıkmış. Paylaş, paylaşan dostumuzun da ya kanalını, ya adını yazabilirik. Problem değil. Yuxarıda da oyuncu aydın var. Ekleyip bizimle maraqlı söhbətler bu xəritələrdə oynayabilirsiniz. Sağ olun dostlar.